Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin göstərişinə əsasən azad olunmuş ərazilərdə dislokasiya olunan hərbi hissələrdə tikinti quruculuq işləri davam etdirilir. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov müxtəlif bölgələrdə yerləşən yeni inşa edilmiş bir neçə hərbi hissənin açılışında iştirak edib. Şəxsi heyətin döyüş hazırlığının səviyyəsini yoxlayan Nazir, döyüş qabiliyyətinin artırılması ilə bağlı komandanlıq qarşısında müvafiq tapşırıqlar qoyub. Müdafiə Nazirinə məruz olunub ki, müasir avadanlıq, mebel və inventarlarla təchiz olunmuş müxtəlif təyinatlı qurğulardan ibarət bu komplekslər hərbi qulluqçuların bütün zəruri ehtiyaclarını tam təmin edir. Bu hərbi hissələrdə silah otağı, yataqxana, yeməkxana, mətbəx, tibb məntəqəsi, ərzaq və əşya anbarları, hamam sanitar qovşağı mövcuddur. Ərazinin fasiləsiz elektrik enerjisi ilə təmin olunması məqsədi ilə generatorlar quraşdırılıb. Şəxsi heyətin döyüş və mənəvi psixoloji hazırlığını yüksək qiymətləndirən Müdafiə Naziri xidmətdə fərqlənən bir qrup hərbi qulluqçunu qiymətli hədiyələrlə təltif edib. Sonra Müdafiə Naziri şəxsi heyətlə birgə nahar edib. General Polkovnik Zakir Həsənov azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi hissələrin şəxsi heyətinin sosial məişət şəraitinin daha da yaxşılaşdırılması məqsədi ilə müvafiq tapşırıqlar verib. Qeyd edək ki, indiyədək azad olunmuş ərazilərdə müxtəlif istiqamətlərdə 20 modul və konteyner tipli hərbi hissə istifadəyə verilib.